Hər vaxtınız xeyir, reala baxırsınız. Çinin paytaxtı Pekində Çin Beynəlxalq Xidmətlər Ticarəti sərgisi Siftis keçirilir. Açıqlıq inkişafı aparır, əməkdaşlıq hamı üçün faydalı gələcək yaradır. Deviz altında keçirilən bu ilki sərgidə 59 ölkə və 24 beynəlxalq təşkilat təmsil olunur. Ümumi ekspozisiya sahəsi 155 bin kvadrat metr olan sərgi Çində il ərzində dövlət səviyyəsində təşkil olunan 3 əsas sərgidən biridir. Sərgi sənaye, turizm, texnologiya daxil olmaqla 9 mövzunu əhatə edir. Sərgidə iştirak etmək üçün Azərbaycanın İqtisadiyyat Naziri Mikhail Cabbarov rəhbərlik etdiyi nümayəndə heyəti Çində səfərdədir. İlk dəfədir ki, Azərbaycan Siftis sərgisində nazir səviyyəsində təmsil olunur. Nazir Mikhail Cabbarov sərginin əsas forumlarından biri olan Çinə investisiya ilə adlı tədbirdə əsas nadirlərdən biri kimi çıxış edərək Azərbaycan-Çin iqtisadi ticari əlaqələrindən danışıb. O, Asiya ilə Avropa arasındakı nəqliyyat yollarının üzərində yerləşən və son illər tranzit logistika potensialını inkişaf etdirən Azərbaycanın bir kəmər və bir yol strategiyası üzrə Çinlə əməkdaşlıq məsələlərindən söz açıb. Bu çərçivədə orta dəhlizin əhəmiyyətini vurğulayıb. Ölkəmizin müxtəlif istiqamətlər üzrə əlverişli sərmayə potensialı barədə məlumat verib. Qeyd edək ki, sərginin ekspozisiya sahəsində Azərbaycanın vahid ölkə stendi var. Stenddə Azərbaycanın investisiya potensialı yanaşı ölkəmizin keyfiyyətli və rəqabət qabiliyyətli məhsulları da nümayiş etdirilir. Bundan başqa stenddə Ələt Azad İqtisadi Zonasının, Kobi Agentliyinin, Sahibkarlığın İnkişafı Fondunun, Azərbaycan İnvestisiya Şirkətinin, Azərbaycanda İxracın və İnvestisiyaların Təşviqi Agentliyinin, İqtisadi Zonaların İnkişafı Agentliyinin xarici investorlara göstərə biləcəyi xidmətlər və bu qurumlarla potensial əməkdaşlığa dair geniş məlumat verilir. Qeyd edək ki, 2012-ci ildən keçirilən Siftis sərgisinin əsas təşkilatları Çinin Kommersiya Nazirliyi və Pekin Meriyasıdır. Bununla yanaşı Dünya Ticarət Təşkilatı, BMT-nin Ticarət və İnkişaf üzrə Konferansı, İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatı Siftisi daimi dəstəkləyən qurumlardandır. Siftisin daimi şüarı qlobal xidmətlər ortaq rifahdır. Qlobal xidmətlər ticarətini təşviq edən bu sərgi Azərbaycanın iqtisadi potensialının, investisiya imkanlarının və məhsullarımızın tanınılması üçün səmərəli platformadır. Artıq ardıcıl 5-ci ildir ki, Azərbaycan bu sərgidə iştirak edir. Azərbaycan nümayəndə heyətinin səfər çərçivəsində Çilin Milli İnkişaf və İslahat Komissiyasında, Asiya İnfrastruktur və İnvestisiya Bankında, habelə Çinin aparıcı şirkətlərinin rəhbərlərinə görüşlər də olub. Real TV-nin Asiya bürosundan həlləş bu qədər.